Gürcüstan, Ermənistan və Azərbaycan arasında məkdaşlıq Cənubi Qafqazda dayanıqlı sülh və inkişaf üçün vacibdir. Bu fikri ATƏT-in hazırki sədri Ənliyin təhlükəsizlik məsələləri üzrə illik konfransda səsləndirib, o qeyd edib ki, 2020-ci il 9 noyabr razılaşması Ermənistan-Azərbaycan-Qarabağ müharibəsinə son qoyub və ATƏT regionda öz səylərini bərpa etmək üçün bu məqamdan istifadə etməlidir. Gürcüstan, Ermənistan və Azərbaycan arasında əməkdaşlığın vacibliyini vurğulayan sədr bildirib ki, əməkdaşlıq məsələləri infrastruktur, rabitə və ətraf mühit kimi sahələrə əhatə edə bilər. Mənim xüsusi nümayəndəm hər üç ölkə ilə əməkdaşlıq edir və biz tərəflərin konstruktiv yanaşmasını qiymətləndiririk deyə ATƏT sədri qeyd edib.